Merhabalar. Bugün salamlayıram herkese. 29 yanvar 2023-cü ildə Azərbaycanımızın bir bəl yuxşələrindən olan Ağcabədi şəhərində Şahsarayda gözəl bir toy məclisindəyik. Hər vaxtınız xeyir olsun. Hara gəlmişik? Azərbaycan şəhərinə, Şahsarayına. Gözəl bir ailənin toy məclisinə. Ayət bəyin övladının toy məclisindəyik. Həmişə Azərbaycan şəhərinə toya gəlir. Sağ olun. Sağ olun. Vaxtınız xeyir olsun, hörmətli qonaqlar, dəyərli məclis iştirakçıları. Üç gözə vurdu duvarlar içində, duvar Gracias. Gracias.